Baxın ay cəmat. Azərbaycan maşınlarını Kəlbəcərə buraxmırlar. Gəlib qalmışıq su qovuşanda. Rus öz maşınlarını gətirib ki, buradan yükümüz yüklənib getsin Kəlbəcərə. Bizi buraxmırlar Kəlbəcərə. Sosial şəbəkələrdə yayılan görüntülərdə Kəlbəcərə aparılan tikinti materiallarının Rusiya sülh məramları tərəfindən buraxılmadığı iddia olunur. Videodakı şəxs bildirir ki, onlar Azərbaycana ait heç bir şeyin bu ərazilərdən keçməyəcəyini deyiblər. Bundan sonra yüklər Rusiyaya məxsus yük maşınlarına yüklənərək daşınmağa başlanıb. Baxın ay cəmat, Azərbaycan maşınlarını Kəlbəcərə buraxmırlar. Gəlib qalmışıq su qovuşanda. Rus öz maşınlarını gətirib ki, buradan yükümüz yüklənib getsin Kəlbəcərə. Bizi buraxmırlar Kəlbəcərə. Yağdan da biri də deyir ki, Azərbaycanlı. İstəyirsiniz Rus nömrəsi taxaq. Rusa deyir ki, Rus nömrəsi taxaq. Rus nömrəsi altında gedək. Baxın, bu bunların sülh məramlılarıdır. Su qovuşandan o tərəfə Azərbaycanı buraxmırlar. Azərbaycan millətini buraxmırlar. Azərbaycan bayrağı olmaz. Azərbaycan nömrəsi olmaz. Heç nə. Baxın, indi maşınlar pereqrujat olunur Rus maşınlarına. Rus maşınları aparacaq Kəlbəcərə. Baxın. Heyf şəhidlərimizdən, heyf.